Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu aç, çünki ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Türkiyə Hərbi Hava Qüvvələri İraqın şimalında PKK-nın mövqeyini bombalayıb. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Türkiyə Hərbi Hava Qüvvələri İraqın şimalındakı Avaşin bölgəsində təxribata hazırlaşan PKK-nın 3 silahlısını zərərsizləşdirib. Məlumatda bildirilir. Türk hərbi qüvvələri sadəcə Ağdamdakı monitoring mərkəzində yox, Şuşa, Kəlbəcər və Laçında da olmalıdır. Yeni Sabah az xəbər verir ki, bunu Ankara-Bakı portalına açıqlamasında politolog Elxan Şahinoğlu deyib. Əgər Rusiya sülh məramları bölgədədirsə, Türk hərbi qüvvələri də burada olmalıdır. Rusiyanın nə istədiyi ilə maraqlanmamalıyıq. Əlbəttə, Rusiya və Ermənistan Türkiyə sülh məramlarının bölgədə olmasını istəməyəcəklər. Amma bura bizim torpaqlarımızdır və bölgədə Türk sülh məramlarını görmək istəyirik. Ekspert qeyd edib. Elxan Şahinoğlu hesab edir ki, Türk hərbi qüvvələri sadəcə Ağdamda yox, Şuşa, Kəlbəcər və Laçında da olmalıdır. Ruslara öz yerlərini göstərmək üçün birgə patrol xidməti həyata keçirilməlidir. Əks halda təxribatlar davam edəcək. O zaman Rus sülh məramları erməniləri silahlandıra bilməyəcək. Hər gün bir xəritə yayımlaya bilməyəcəklər. Bunların qarşısını almaq üçün bir yol var. Türkiyənin bölgədəki hərbi mövcudluğu nəzərə alınmalıdır. Hulusi Akar'ın açıqlaması da savaşın bitdiyini, amma ermənilərin hələ də dağlarda və meşələrdə gizlənərək bizə qarşı partizan savaşı apardığını göstərir. Necə gizləndikləri, necə ərzaq tapdıqları, necə silahlandırdıqları, bunların hamısı ciddi suallar yaradır. Hulusi Akar tamamilə haqlıdır. Türk sülh məramlı qüvvələrini bölgədə yerləşdirməklə bu məsələni həll etməyin vaxtı çatıb. Müharibədə çoxsaylı qəlpə yarası almış Elçin Səmədovun ailəsinin ağır məişət şəraiti olan vaqon evdə yaşadığı nəzərə alınmaqla sosial tərəfdaşın dəstəyi ilə ailənin mənzillə təmin edilməsi qərarı alınıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Bildirilib ki, Nazirliyin sosial tərəfdaşı olan şirkət tərəfindən ailəyə artıq 3 otaqlı mənzil təqdim edilib. Elçinin anası isə işsiz olduğu üçün öz istəyi ilə sosial xidmət sahəsində işlə təmin olunub. Ermənistan baş naziri Nikol Paşinyan onun istefasını tələb edən iş adamları və məmurlara qarşı repressiya kampaniyası başladı. Yeni Sabah az xəbər verir ki, bu barədə Hrapark qəzeti məlumat verib. Nəşr bu məqsədlə Paşinyanın müvafiq göstərişi ilə Dövlət Gəlir Komitəsi və Dövlət Nəzarət Xidmətinin müəssisə və obyektlərində geniş miqyaslı yoxlamalar başlayıb. Yoxlamalar əvvəlcə Arkadi Ambursumyana məxsus Derjava şirkətində, daha sonra Qriqoryanovun afşar zavodunda və digər obyektlərdə aparılıb. Dünün hökumətin gündəmində sahibkarların obyektlərində gözlənilmədən axtarışların aparılmasına, lazımi materialların götürülməsinə və sahibkarlıq subyektlərinin telefonlarının dinlənilməsinə imkan verən yeni iqtisadi rəqabətin qorunması haqqında qanun müzakirə edilib. Paşinyan bu cür repressiyalarla dekabrın 22-sində müxalifət tərəfindən elan olunan ümumxalq tətilinə qoşulmağa hazırlaşan iş adamlarını qorxudacağına ümid edir. Paşinyanın ən sevdiyi oliqarxlar, məsələn, Samvel Aleksanyan işçilərə bugünkü matəm yürüyüşündə iştirak etmələrini əmr edib. Nəşr dekabrın 22-sini müxalifət baxımından Ermənistan və Paşinyan üçün kritik gün olduğunu yazıb. Paşinyan hakimiyyətdən yapışır, çünki hələ də bəzi addımlar atmalıdır. Əskərləri geri çəkməli, şimalda ən azı 7-8 kəndə Azərbaycana təslim etməli, Vaik bölgəsində, Ararat bölgəsində və əlbəttə ki, Sunikdə təslim olmalıdır. Yeni Sabah az xəbər verir ki, bu barədə Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri David Şahnazaryan erməni jurnalistlərə açıqlama verib. Bundan əlavə, Paşinyan Azərbaycanla sərhəd müqaviləsi imzalayacaq. Niyə də diplomatik münasibətləri qurmayaq? Baş nazir Sunikdə bir neçə yolun, o cümlədən Ermənistan nəzarətində olmayacaq Azərbaycanın Türkiyəyə qaz kəmərlərinin çəkilməsinə icazə verməyə hazırlaşır.
Paşinyan Türkiyə ilə də diplomatik əlaqələr qurmaq niyyətindədir. Yəni Ermənistanı tamamilə dəyişdirir deyə sabiq Milli Təhlükəsizlik Xidmətinin rəhbəri qeyd edib. Rusiyanın Ermənistanın maraqlarını müdafiə edə bilməməsinin izahı sadədir. Rusiya daha qüdrətli imperiya deyil, deyə analitik Saros Saryan Ermənistan mətbuatına bildirib. Yeni Sabah az xəbər verir ki, analitikin fikrincə Ermənistan cəmiyyəti Rusiyanın indiki halını qəbul etmək istəmir. Rusiya daha əvvəlki kimi deyil. Türkiyə hərbi qüvvələrinin Qafqazda hələ iyul ayında möhkəmlənməsi də bununla bağlıdır. 44 gün ərzində baş verənlər sadəcə Ankaranın hesablamalarının doğruluğunu təsdiqlədi. Rusiya sülh məramlarının yerləşdirilməsi isə yalnız Rusiyanın imicini xilas etmək üçündür. Bununla Rusiya dünyaya göstərmək istəyir ki, güya regionda onun rolu və əhəmiyyəti azalmayıb, amma reallıq fərqlidir. Onun fikrincə Rusiya ümid edir ki, sülməramların yerləşdirilməsi vəziyyəti sabitləşdirəcək. Amma burada da Moskvanın ehtimalları özünü doğrultmadı. Səbəbi odur ki, Türkiyə Rusiyanın onunla toqquşmadan çəkindiyini başa düşür. Ankara başa düşür ki, Rusiya Türkiyə ilə toqquşmadan yayınmaq üçün hər şeyə o cümlədən Ermənistanı qurban verməyə hazırdır. Nəticədə Rusiya və Türkiyə arasında geopolitik alverdə biz xırda pula çevrilmişik. Rusiya Türkiyə ilə münasibətlərdə hətta nisbi sabitlik naminə hər şeyə razılaşacaq. Erdoğan isə yaxşı başa düşür ki, artıq Rusiyanın gücsüz vaxtında onun əlinə tuta bilib və indi fürsət düşən kimi qolunu buracaq. Analitik hesab edir ki, bütün bu illər ərzində öz təhlükəsizliklərinə görə məsuliyyəti Rusiyanın üzərinə qoymaqla fəlakətə düçar olublar. Suveren qərarlar məsuliyyəti tam olaraq öz üzərimə götürməyimiz yeganə çıxış yoludur. Rusiya sülməramlı qüvvələrinin Dağlıq Qarabağda fəaliyyəti əsasən silahlı erməni birləşmələrini və separatçılara müdafiə etmək, Qarabağda ermənilərə ev tikmək, sosial şəraitlərini yaxşılaşdırmaq və Ermənistanın Xankəndiyə ermənilərə köçürməkdir. Həmçinin fürsət düşən kimi hərbiçilərimizin nəzarətində olan kəndləri yaydıqları xəritəyə salmaq və ermənilərə verməkdir. Buna cəhdlər edirlər və nəticədə Azərbaycan əskərinin sərt müqaviməti ilə qarşılaşırlar. Yeni Sabah az xəbər verir ki, bu barədə politoloq Məhəmməd Əsədullahzadə danışır. Politoloq Rusiyanın sülməramlarının Qarabağda ermənilərin Azərbaycan hərbiçilərinə qarşı təxribat və diversiya hərəkətlərinə qarışmadığını, hətta buna şəraiti yaratdığını qeyd edib. Rusiya sülməramları silahlı erməni birləşmələrinin Azərbaycan hərbiçilərinə qarşı təxribat və diversiya hərəkətlərinə qarışmır, hətta şərait yaradır. Halbuki onların əsas işi və vəzifəsi belə bir təxribatların qarşısını almaqdır. Bundan əlavə, Azərbaycanların bu ərazilərə köçünün qarşısını almaqdır. Məhz ona görə də Rusiya prezidenti Vladimir Putin Qarabağın statusunu daima qabardır. Azərbaycan hərbiçiləri hər gün onlarla erməni silahlı birləşmələrini ərazidən təmizləyir və əsir alır. Rusiya sülməramlı qüvvələrinin işini bizim hərbiçilər həyata keçirir. Ümumiyyətlə, məlum bəyannamədə silahlı erməni birləşmələri bu ərazilərdən çıxarılmalı və tərəflər tutduqları yerdə qalmalıdır. Bu o demək deyil ki, tutduqları yerlərdə post qurub erməni silahları qalmalıdır. Məhəmməd Əsədullahzadə hazırki durumda türk əsgərinin Qarabağda qalmasının Azərbaycana qarşı Rusiyanın təzyiqlərinin neytrallaşmasına yardım edəcəyini xüsusi vurğulayıb. Azərbaycan artıq mina təmizləyən bölükdən ibarət Türkiyə əsgəri rəsmən gəldi. Onlar hətta Şuşada və digər ərazilərdə olacaq. Türkiyənin Qarabağda əsgəri Rusiyanın təzyiqlərini neytrallaşdırmaqdan ibarətdir. Azərbaycan daima Rusiya ilə dostluq və qonşuluq əlaqələrinə üstünlük verir. İki ölkə arasında qarşılıqlı etimad əlaqələrində maraqlıdır. Bu ölkə ilə demək olar ki, yalnız Qarabağda fəaliyyət məsələsi istisna olmaqla heç bir problem yoxdur. Bu da Moskvanın öz siyasətindən irəli gəlir. Azərbaycan bu məsələdə Rusiyanın qarşısına Türkiyəni çıxardı. Bu çox uğurlu və illər ərzində cəhd edilən siyasət idi.